Belki ben açsam da Ha, kalıyorsun. anladım. Ha, anladım, anladım. Problem yok, anladım. Bir daha sabah xeyir, hörmətli müəllimlər. Hər birinizi salamlayıram. Yəni artıq bizim yəni müəllimlər üçün yəni olan təlimimiz indi başlayır artıq bizim bugündən etibarən. Ümumiyyətlə ilk öncə Aygün xanımı bir daha təbrik edirəm. Yəni maraqlı layihəsi üçün. Əslində bu layihənin özəl tərəfləri var layihənin. Layihənin əsas özəl tərəfləri ondan ibarətdir ki, layihə ilk dəfə olaraq Azərbaycanda bir pilot layihə kimi həyata keçirilir və layihənin də ən önəmli tərəflərindən ondan ibarətdir ki, layihə yəni pilot layihə kimi yanaşı, eyni zamanda bu layihə inklüziv, yəni şagirdlər üçün, inklüziv sinifin şagirdləri üçün yəni nəzərdə tutulmuş bir layihədir. İnklüziv sinirlərdə STEMART layihəsidir. Ümumiyyətlə, bugünləri Azərbaycanda artıq geniş müstəd alıb STEM layihəsi. Bugün Azərbaycanda artıq yəni bir brand alınıb, bir əsas, yəni bir önəmli bir faktora çevrilib ki, Azərbaycanda yəni belə bir layihə yəni həyata keçirilməsi. Və STEM layihəsinin özünə məxsus xüsusiyyətləri var. STEM layihəsinin ən böyük özəlliyi ondan ibarətdir ki, STEM layihəsində şagirdlər üçün keçirilən dərslər və şagirdlər özlərini məhz bu prosesin içərisində olduqca xoşbəxt hiss edirlər. Yəni artıq yəni bir 3 ildən çoxdur ki, yəni sırf bu sahədə mən araşdırmalar aparıram. Bir neçə də dərslik müəllifiyəm, yəni sırf sistemlə bağlı olan müəyyən layihələrdə kitab müəlliflərindən biriyəm. Və bu sahədə aparılan araşdırmalarda biz apardığımız müşahidələr nəticəsində bu prosesin şagirdlərdə böyük bir həm bir önəm daşıdığını, misal üçün şagirdlərdə bir xüsusi bir mühəndislik bacarıqları, şagirdlərdə xüsusi bir yəni müəyyən texnoloji bacarıqları, texnoloji yeniliklər. Məsələn, bax dünənləri bir ibtidai siniflər, bir ibtidai siniflərlə, ikinci sinif şagirdlərlə bir layihədə onlardan tapşırıq vermişdik ki, hər bir şagird şəxsi şəkildə, müstəqil şəkildə özü nələrsə hazırlasın. Sözün açıq olaraq gözləmirdim. Yəni gözlədiyim proses ondan ibarət idi ki, şagirdlərin hazırlayacağı, yəni ki, adi bir robot olacaqdı. Amma inandırım sizi ki, elə qəşəng robotlar eləmişdilər ki, hətta biri elədik robotuna, yəni motor da qoymuşdu və motor artıq o robotu hərəkətə də gətirirdi. Adi bir plastik karobkanın içərisində kiçik bir motor yerləşdirib, yəni pulsat da düzəltmişdilər onun üçün. Yəni hər bir şey yaxşıdır ki, bunun yəni şagirdlər proseslərin içərisində həm də eyni zamanda öz valideynlərindən bəhtər şəkildə bu prosesdə iştirak edirlər. Yəni şagird təkcə işləmir burada, şagird eyni zamanda valideynlərlə işləyir. Yəni bu ümumiyyətlə aşağı sinif şagirdlərini daha yaxşı etmək, yəni onu da deyim sizə. Bir də ki, bu layihədə iştirak edən müəllimlərimiz üçün yəni bir şey bildirmək istərdim ki, sizlər bu layihədə iştirak etdiyinizə görə təlimin sonunda sizlərə üzərinə Təhsil Nazirliyinin loqosu olan və Peşəkar İnkişaf Keyfiyyət Mərkəzi tərəfindən yəni mühürlənmiş və layihənin rəhbəri Aygün xanımın da qolu imzası ilə sizlərə sırf bu layihənin bir xüsusi təlim sertifikatları da sizə təqdim olunacaq təlimin sonunda. Ben ümid edirəm ki, bizim sizlerle keçdiyimiz bu layihə sizin ürəyiniz olacaq və sizin üçün çox maraqlı olacaq. Və bu günləri biz sizinlə ilk mövzu kimi mikrobit haqqında biz danışacağıq. Yəni bizdə müəyyən təlimlərimiz olacaq ki, biz ora artıq yəni biz yəni qələmlərimizi gözləyirik, ağıllı qələmlərimizi, 3D qələmlərini gözləyirik artıq. Yəni növbəti həftə qələmlərimiz də artıq yəni bizim əlimizdə olacaq. Həmin o qələmlərimiz vasitəsilə də biz təlim prosesində siz görəsiniz ki, o qələmlər vasitəsilə də 3D modeldə necə işləri qurmaq olur. Və biz istəyirik ki, təlim cansıxıcı olmasın, təlim yəni bir tərəfli olmasın. Əgər bir sistem layihəsini öyrədiriksə, sistem layihəsinin bütün komponentlərini yəni bu təlimin içərisində etibar edərək siz təlimçilərinə biz yəni bunu öyrədək. Ümumiyyətlə, ilk mövzu kimi mən mikrobit mövzusunu seçdim. Çünki mikrobit şagirdlərdə, xüsusən də inklüziv, yəni belə deyək, o qəbildən olan şagirdlərdə kodlaşdırma bacarığı olduqca maraqlı bir növ. Bütün burada dərslər oyun şəklində qurulur, oyun formatında olur.
formatında olduğuna göre hatta biz size canlı şekilde mikrobitin özünde getirecek. Baxdaşır bizim Bakıda başka layihalarımız var ki orada onun istifadə olunur, onu da getirecek. Yani tek sahipte yok. Eyni zamanda da onu canlı şekilde yani uşağa siz tədris edəndə müəyyən dəstədə onu göstərə bilərsiniz. Mikrobit ümumiyyətlə nədir? Mikrobit, yəni İngiltərədə hər bir şagirdə, bizdə Azərbaycan təhsil sistemində necə ki şagirdə pulsuz dərsliklər veririk biz. İngiltərədə Təhsil Nazirliyi də olan Təhsil Nazirliyi. Orada hər bir şagird, 7-ci sinif şagird üçün bir ədəd mikrobit, balaca mikrobit, yəni adından da görsən mikrobitdir. Balaca bir çip verir, bir sxem verir və bu şagirdin bir ayrılmaz dostuna çevrilir. Və şagird artıq dərslərində mütəmadi olaraq gündəlik həyat tərzində müəyyən etdiyi hərəkətləri çalışır ki, kodlaşdırma bazarından öyrənir, buna tətbiq edəsin. Yəni mikrobit, yəni Microsoft şirkətinin bir məhsuludur əslində. Bu FreeScale, Samsung'dur, Nordic'dir. Yəni nəhəng şirkətin dəstəyi ilə istehsal olunmuş bir, yəni bir mikroçipdir. Və STEM təhsil üçün də əsas bir deyək ki, yaxşı bir kart nümunəsi sayılır bu. Bu gördüyümüz bölmələr ki var, bu mikrobitin hissələridir. Yəni burada mikrobitin özünə biz baxsaq, şimdi göstereceğim birazdan da. Burada birbaşa buradan Python proqramına, JavaScript yəni dəstəkləyir. Burada deyək ki, kartda 5 vurulsun 5, yəni LED lampalardır, yəni 25 LED lampadır, kiçik lampalardır. 2 düyümlü olsa burada temperatur sensörüdür, 3 oklu akselerometredir. Kompastı, Bluetooth'du, low energy'di ve mikrobit bunun özünün interface'i var. Yani bunun kanka bir saytından dahil olacak bura. Ve bir növ elə bir ki çok asanlıkla programlaştırılabilir bu. Ve aynı zamanda yani mikrobit məhsulları ve aksesuarları hakkında da burada məlumat göstərilir burada. Ve esas mən sizlere bak, bunun şeklini göstermek istedim ki bak, bu gördüğünüz bak, hissə ki var. Bu mikrobitdir. Yəni mikrobit balaca bir çipdir. Yəni qiyməti də ucuz deyil, kifayət qədər yəni yaxşı bir qiyməti var. Özünün yəni çıxış giriş portları var. Yəni kompüterdə elədiyimiz, həyata keçirdiyimiz bütün elementləri eyni zamanda da mikrobiti yəni notebook yəni USB kimi kompüterə taxdığımız zaman bunun şahidi olmuş oluruq. Ben bir maraqlı məqam sizə bildirmək istərdim mən. Mikrobda biz konkret yani bazılarımız yani bu çizildi gösterirler. Təhsil Nazirinin bu sistemle bağlı çektiği video çarxlarda da orada yani bir neçə sonra sistem az saytının özünde de bu gösterdi. Ve bu mikrobit hakkında bir şey bildirim ki mikrobiti elə kodlaştırmak olur ki mikrobit deyək ki misal biz onu bir maşına koysa maşınla ne kadar mesafe gittiğimizi o mikrobitte yani müəyyən etmek mümkündür. Yaxud da addımlarımızı hesablama imkanı da verir mikrobit bizim için. Mikrobitte biz şagirdler için maraqlı riyazi hesablamalar, koordinat oxu, funksiyalar bunlar denemek mümkündür mikrobitte. Yani çok aslında büyük imkanları var bu mikrobiti. Biz yani bacarımız kadar hissedirsek bunu sizlerle tətbiq edəcəyik ve bizim tapşırıqlarımız olacak. Ve bu tapşırıqlarımızda siz değerli müəllimlər öz dərsinizdə bunu bizim üçün istifadə edin. Baxın bu mikrobitin yəni giriş və çıxış portlarıdır. Bax burada şəkildə də görsənir. Mən bu təqdimatı sizə də təqdim edəcəm. Yəni təlimin sonunda sizlər olsun bu təqdimat. Yəni bax bu mikrobitin giriş və çıxış portlarıdır. Yəni kabellər necə qoşulur burada, bütün sxemlər göstərilir burada və ümumiyyətlə mikrobit haqqında çox şey danışmaq olar. Mikrobit çox bir maraqlı bir məhsuldur əslində. Yəni bu günləri Azərbaycan təhsil sistemində STEM layihəsində mikrobit elə bir dərindən öyrədilmir. Sadəcə üzərindən bir bölmə kimi keçirilir, amma mikrobit olduqca maraqlı bir bölmədir ki, indi mən sizə sayta daxil olacağam və saytda site vasitəsilə mikrobitdən necə istifadə etmək olar və bu sahə üzrə necə tapşırıqlar vermək olar, bunları biz görmüş olacağıq. Ümumiyyətlə, tam təlimimizə keçid almamışdan öncə bir şey vurmamaq istəyirəm ki, bizim təlimimiz zamanı, bizim təlimimizdə tək sizlərə, yəni sistem layihəsinin özəllikləri yox, eyni zamanda
sistem təlimçisi kimi yəni iştirak eləmək, sistem təlimçisinə qoyulan tələblər bu günlərimizdə yəni siz əksəriyyətiniz mən bildiyim qədər təlimçidirlər. Elə bir Maybüt xanım. Müxtəlif sahələr üzrə təlimçidirlər müəllimlərimiz, müxtəlif sahələr üzrə təlimlər keçirlər. Biz sizlərə eyni zamanda bir növ əlavə olaraq da xüsusi təlimçi bacarıqları adına bir təlim yəni bölməmiz də olacaq bizim. Onu da sizin üçün təqdim edəcəyik. Yəni biz istəyirik ki, yəni sırf yəni bu təlim zamanı sizlər yəni bir tərəfli yox, hər tərəfli yetişəsiniz. Yəni sizlərə zaman-zaman təlimçi təlimləri keçirilir müxtəlif sahələr üzrə. Kurikulum deyək ki, təhsil institutunun müxtəlif layihələri üzrə yaxud da IT şirkətinin həyata keçirdiyi müxtəlif layihələr üzrə, digər qurumların həyata keçirdiyi. Amma bizim layihəmiz sırf yəni sistem təlimə bağlandığı üçün və siz daha çox o inklüziv şagirdlərlə işləyəcəyiniz üçün onlara dərs keçmə prosesi bir başqa prosesdir. Onlara təlim keçmək prosesi bir başqa prosesdir. Və bunları da biz yəni təlim əsnasında müəyyən bir günümüzü buna ayırıb, yəni bu təlimləri sizə tədris edəcəyik. İndi isə mən sizə bir həmin Zəhmət olmasa mənə inzibatçılıq verərdiniz. Mən qoşulmaq istəyənlər var, onları qoşa bilmirəm. Aha, bir dəqiqə yoxam. Elədim, Aynur xanım. Baxın, mənə zəhmət olmasa. Təşəkkür edirəm. Buyurun. Ekranı görə bilirsiniz müəllimlə. Bəli, bəli, Rəna. Yəni bax bu gördüyünüz sayt. Yəni bu mikromeiko.mikrobit.org. Yəni bax bizim yəni istifadə edəcəyimiz sayt budur. Yəni Google-da mikrobit yazsanız başqa bir sayta da keçid ola bilərsiniz, amma mikrobit.org saytına biz daxil olsaq, bizə lazım olan bölməyə daxil olmuş olacaq. Yəni, bax, bu sayta daxil olduq. Saytın interfeysi çox sadədir. Sayt istər ingilis dilində olsun, menüsü, istər arabızdan, yəni rus dilində olsun. Yəni, ingilis dilində olsa, yəni new project, great project olacaq bu. Rus dilində novi proyekt, yəni, bax, bu şəkilin üzərində biz bir dəfə vurmaqla və bura biz bu proyektdə deyək ki, layihəmizə ad qoya bilərik. Yaxud da deyək ki, misal üçün öz adınızı yaza bilərsiniz. Yəni bu, yəni mənim işimdir o mənada. Yəni yaxud da istənilən bir ad tutaq, deyək ki, öz adımı yazıram. Yazdım. Və sonra isə sazdat düyməsini vururam. Və mənim qarşımda belə bir iki pəncərə açılır. Bu olur, yəni Prinçala və Pastayanla. Prinatal olan bölməsi ilkin bir versiya kimidir. Yəni də ki, mən burada yaradıram və sonra istəsəm silə bilərəm. Pastayan olan bölməsi isə mən əgər nəyisə, yəni artıq yəni, tam dəqiqləşdirirəmsə orada istifadə edirəm. Bax, bu gördüyünüz çirki var. Bu bizim mikrobitin bir online versiyasıdır, hazır qarşımızdadır. Yəni bu mikrobit vasitəsi ilə, yəni biz burada nə əməllər eləyəcəksə, həmin əməllər eyni zamanda bizim gördüyümüz bu lövhədə öz əksini tapmış olacaq. Yəni bunun yəni o yanma işıqlarıyla öz əksini tapmış olacaq. Və ilk öncə sadə bilgilərdən başlayaq. Bu astronom hissəsi ki var, bu əsas hissəsi var. Burada bunun üzərinə vururuq. Qarşımıza belə bir pəncərə açılır bizim. Bu qarşımıza açılan pəncərədə bax görürsünüz, yəni bu bizim üçün yəni aşağı bu buradan yuxarı və buradan aşağı nə varsa biz buralardan bir-bir istifadə edəcək özümüz üçün. Deyək ki, götürək bu hissəni. Bunu qoyuruq bura. Bunu götürəndə fikir verin. Özü sistem, özü avtomatik sizin üçün verir. Ki, hara qoymaq lazımdır. Qoydum.
İndi bu bomboşdur. Bax, bu hissənin özündə uşaqlar üçün əyləncəl nədir? Bu sferə diodlar var, burada şəkil, işıqlar var, deyək ki. Uşaq sizə burada öz adını yaza bilər, deyək ki. Tutaq ki, belə bir şey olsun. İndi baxın sol tərəfə. Yəni burada nə əməl edirsinizsə, orada həmin işıqlar yanmış olur. Və daxil olduq yenə. İstəsəniz əgər bundan xoşunuz gəlməsə, bunu yenə udalit edə bilərsiniz. Bloklarda blokları udalit edə bilərsiniz. Daxil olam yenə bu hissəyə. Bu hissədə konkret deyək ki, značoklar var. Yəni bunu seçirəm, qoyuram bura. Bu bir növ Google Scratch proqramına da oxşuyur. Yəni orada da müəyyən bunun elementlərini göstərir orada. Kodlaşdırma da burada. Şagirdlər sadə kodlaşdırma bacarıqlarına üçün. Buradan deyək ki hansı bölümə mənim üçünlüyüm onu götür. Yəni nə seçirəmsə eyni zamanda bura gəlmiş olur. Buradan tutaq ki uşaqlar istəsə bunu götürə bilərlər. Bu hello yerinə salam, yaxud deyək ki mərhələr tanımır, deyək ki mərhələr göstərməyəcək, yəni əyələri. Baxın, burada yazıb getdi, gəncə sözü yazdım, eynən gəncə sözü gedir burada. Yaxud da uşaq burası desə adın yaza bilər, uşaq üçün biraz əyləncəli olsun deyə bunu uşağa çatdırana bilirsiniz ki bizim məqsədimiz gələcəyin daxil mühəndislərini hazırlamaqdır. Çünki bir qədər mən bəxtim ki, araşdırma alalım. Məsələn, qonşu ölkələrdə, Rus ölkəsində sırf yəni inklüziv şagirdlərlə sistem layihəsi tətbiq olunarkən onlarda daha çox inklüziv bağçalar da var onlarda. Bizdən fərqli olaraq. Yəni məktəbə qədər bölməsi də var bunun. Orada şagirdlərə sistem layihəsini o uşaqları həyata hazırlayırlar. Çünki aparan araşdırma onlara göstərir ki, sistem layihəsində uşaq özünü bütün nöqsanlarını unudur və özünü bir daha insan kimi daha rahat elə bil ki, çünki uşaq virtual aləmdə daha rahat olur, nəinki canlı aləmdə. Bu həmin şeylər nə qədər bizə yenə lazımdırsa, prenatal pasta, yəni bundan biz qoya bilərik. Bu isə sterilizatordur. Tutaq edəmsiniz. Deyək ki, misal üçün, onu hansı istiqamətdir, bir də ki, cənab istiqamətindən də baxın. Bir də bu prosesdə gedəcə bir ox da orada yaranacaq. Tutaq ki, hansısa bir sual verə bilərsiniz, o suala yaxın şagird tutaq ki, orada yəni göstərəcək, bu alt-alta gedir ki, yəni ki, alt-alta qoyuruq, burda ki, burdan sonra ki, hansı mənələ gələcək, o formada bir şey demək olar. Və burdan musiqi deyilən bölüm, musiqi bölməsi var bunun, maraqlı bir şeydir. Uşaqlarda daha çox, yəni böyük maraq gətirən, uşaqlar daha çox sevindirən bölmələrdən biridir. Götürək tutaşıq onu. Bu, əgər nədir? Əgər siz özünüzü hazır melodiyadan istifadə eləmək istəyirsinizsə, hazır melodiyadır, burada hazır melodiyalar var. Əgər yox, özünüz nəsə yaratmaq istəyirsinizsə, bu birincini götürürük, qoyuruq bura və orta nöqtəni vururuq. Bu özünüz hazır yəni nəyəsə bəstələmək istəsəniz, tutaq güzələrim misal üçün. Necə yazarsınızsa, sizin musiqi necə yazarsınızsa, bu yaddaşda yerə qalacaq. Və yaxud da bunu istəmirsinizsə, qariyyə bölməsində biz daxil oluruq. Qariyyə bölməsində hazır musiqilər var burada. Şablon musiqilər var. Amma daha çox məsələlər görülür ki, şagirdlərə siz bunu tətbiq etdiyiniz zaman uşaq özü hansı musiqini istəyirsə, özü-öz musiqi duyumundan istifadə edərək o səslərə qulaq asıb, özü-öz musiqisini yaratsın. Və tam musiqini yaratdıqdan sonra burada qatop düyməsi var. Yəni hazır, yəni vururum üzərinə, artıq yəni mənim musiqim də hazır olur. Baxın, artıq mikrobitin artıq müəyyən bir hissəsi artıq formalaşır. Şunuru, hər bir şey yaranıb bunu. Yəni, ox da gəlir, sonra mənim musiqim gedir.
Yəni burada məqsəd nədir, hörmətli müəllimlər? Burada məqsəd ondan ibarətdir ki, biz nəyisə yaradırıqsa, uşaq bunu nəyisə yaradırsa, yaratdığı şey o öz yaradıcılığı olsun, yəni daha çox hazır məhsullardan istifadə etməsin. Özü nələrsə dəyişsin, nələrsə eləsin. Deyək ki, misal üçün, bu ikinci olan bölmə ki var, bax bu bölmə, bu hazır deyək ki, şablon formalarıdır bu. Amma bu bölmədə isə uşaq özü yaradırdı, özü necə istəyirdisə, necə görürsə prosesləri, özü eləsinə yaradır. Deyək ki, bu bir bölmədə hazır ingilis dilində hello verir, çox adam deyirlər ki, götürün onu kifayət deyək, gətirin qoyulura. Amma uşaq onu silib, öz adını yaza bilər, burada öz adı getdiyi zaman uşaq çox sevinəcək və belə maraqlı gələcək ona, çox həyəcanla, çox həvəslə baxacaq və ən azından biz nədə, o baxışlar var da, yəni ki, bunu mən yaratmışam, mən çox dahiyəm və daha yaxşı məsələlər görülür ki, uşaqlar bunu yaratdığı zaman siz o uşaqlarda böyük bir həvəsləndirmə iş aparasınız ki, bax görürsünmü, yəni artıq, yəni insan da artıq alındı, artıq sən yaratırsan, daha maraqlıdır, daha güzel olacaq və həm də bunun bir şey müsbət tərəfi odur ki, dünya üzrə araşdırmalar göstərir ki, yəni sırf yəni bu proqramlaşdırma sayəsində, yəni bu sırf bölmələr sayəsində həyata keçirilən işlərin bir önəmli və özəl tərəfindən ibarətdir ki, uşaqlardan gəlir söhbət. Uşaqlar yəni internet üzərində yaxud da telefonlar üçün hazırlanmış mobil oyunlar ki var. Yəni deyək ki, məsələn PUBG, nə Counter Strike, digər oyunlar ki var. Bu oyunlara həvəsi qalmır uşaqların. Uşaqlar daha çox yəni boş vaxtını buna həsr edirlər. Yəni burada nələrsə hazırlayayım, girim onun içərisində biraz da dərinə gedeyim. Sağ müəllimə gəldim, bax mən bunu yaratmışam. Elədiyini müəllimə göndərsin, müəllim ona baxsın. Və burada bu proseslər uşaqda yenə deyim, xüsusən xüsusi bir bacarıqlar formalaşdırır. Artıq uşaqda tədqiqatçılıq bacarığı formalaşdırır, araşdırma qabiliyyəti formalaşdırır. Uşaq artıq yəni məntiqi təfəkkürün artıq o ruslara bir söz var, kritiski müşteyə qədər o tənqidi təfəkkür, yəni öz işinə qiymət verir, baxır, onu araşdırır, orada nöqsanları artıq özü tapır. Uşaq gözləmir ki, onun nöqsanlarını müəllimə tapacaq, nə bilim, yəni sinif yoldaşı tapacaq. Uşaq artıq öz nöqsanlarını özü də tapmış olur. Və bu əslində bu günləri bizim təhsil məsələlərində, təhsil sahəsində uşaqları biz daha çox biz özümüz yoxluyuruz orada. Uşaq özü öz səhvini tapıb qabaqcadan müəyyənləşdirmir. Uşaq nəyisə bitirməyi istəyir ki, tez bitirsin və təhvil versin müəllimə. Və müəllim sonra fikirlərini deyər. Və onun orada bizim uşaqların bugün bizim cəmiyyətdə təhsil, bizim cəmiyyətdə olan təhsillə xarici təhsil bizim müqayisə edəndə görürük ki, bizdə araşdırmacılıq qabiliyyəti, yaradıcılıq qabiliyyəti, deyək ki, şagirdlərdə xüsusi daha şagirdlərin yetişməsi prosesində əgər siz baxsanız, uşaq nə zaman daha şagird uşaq kimi yetişir, o zaman ki, olur ki, onun beynin hər iki yarım kürəsini artıq demək olar ki, eyni dərəcədə istifadə etməyə bacarır. Yəni bizdə əsasən texniki fənlərdə deyək ki, bəzi şagirdlər beynin mühüm ikinci yarım kürəsini də qismən istifadə edə bilirlər. Amma bəli. Olar mı fikir bildirmək? Buyurun, buyurun Aykut Hanım. Demək ki, Ramil müəllim, izləyəndən sonra məndə belə bir təəssürat yarandı. Burada informatika müəllimlərimiz də var. Yəqin ki, mənim dediklərimi təsdiqləyər. Onlar da zəhmət olmasa fikrini bildirərlər. Sizin bu mikrobitlə iş prosesini mən biz belə deyək də dərsdə istifadə etdiyimiz ardıcıllığa bənzətdim ki, bu ardıcıllıqları düzgün yerinə yetirəndən sonra hansısa bir müəyyən bir bizə lazım olan belə deyək də toplama mı yaxud da nəsə də informatikada deyək o alqoritmi yerinə yetirdikdən sonra istənilən sənə lazım olanı yerinə yetirə biləcəksən. Belə bir şey başa düşdüm. Yəqin ki, elədir. Doğrudur mu? Bəli, Ayşən xanım. Yəni, burada Ayşən xanım iştirak edir. Yəqin ki, onlar da oyunla bağlı istifa. Çünki bizim məktəb rəqəmsaldadır hal-hazırda. Bir növ rəqəmsalda sizin keçiriniz rəqəmsala da bənziyir bu bir növ. Rəqəmsalın özündə ki, orada blokları qoyurlar yerinə bir numara da bənziyir bu. Bəli, bəli, eyni ilə. İndi bizdə məktəbdə artıq 2 rəqəmsal tədris olunur.
Yəqin ki, uşaqlara bunu tədris etmək daha rahat olar bizim üçün. Uğurlar, inşallah layihəmiz uğurlu olar. İnşallah, Şəhər. Digər müəllimlərdən fikir bildirmək istəyən var, buyursun zəhmət olmasa. Yəni, bizim üçün sizin fikirləriniz önəmlidir, yəni, tək mən danışmayayım. Yəni, siz də fikirlərinizi deyin, yəni, münasibətinizi bildirin. Nəsə bir ola bilər ki, sizin üçün hansı bir maraqlı bir sual çıxadırlar ortaya. Yəni, gəlin rahat bir, sərbəst bir ortamda olaq ki, biz sabah bunu şagirdə biz tədris edəcəyik. Biz keçən dəfə Aygün xanımla layihəsi təqdimatında UNICEF-in nümayəndəsi idi, Bakı nümayəndəsi idi, deyilmi Aygün xanım, o xanım? O xanım bildirdi ki, yəni ki, biz UNICEF olaraq daha çox inklüziv təhsilə bu günləri gəlir, sərmayə qoyuruq. Amma bizim üçün çox maraqlı gəldi ki, yəni sırf Azərbaycanda artıq yəni inklüziv təhsildə, inklüziv siniflərdə sistem layihəsinin tətbiqi prosesi bizim üçün çox maraqlı gəldi və hətta bildirmişdi ki, mənim üçün çox istəyərdim ki, deyir, mən yəni Gəncəyə gəldiyim zaman, yəni bu layihələrin təlimlərində bir neçəsində yəni bazarın belə iştirak edim və özüm üçün öz qeydlərimi aparım. O birisi nə demək, dəyərli müəllimlər? Yəni deməli bu layihə artıq UNICEF kimi yəni böyük bir qurumun deyək ki, diqqət marağı yaradıb, onda bir maraq yaradıb ki, çünki bu günləri bir çox ölkələrdə daha çox Azərbaycan dünyada təhsil sahəsində yüksək nailiyyətlər qazanmış ölkələrdə inklüziv siniflərdə sistem adı altında yox, başqa da altında tətbiq olunur müəyyən bunun komponentləri. Amma sırf yəni sistem sahəsi üzrə mən sizə araşdırma apara bilərsiniz. Sistemlə bağlı Rusiya, Misra əyalətlərində özündə yox, tam şəkildə də yox. Pilot layihə kimi Rusiyanın bir sıra əyalətlərində, xüsusən də məktəbə qədər təsirində sistem layihəsini tətbiq edirlər. Və inklüziv şagirdlərdə də çox böyük bir effekt verir, ona deyim sizə mən. Və özləri də onu qəbul edirlər. Ona görə də məhz o xanım da düşündüm ki, bəlkə artıq yəni, özün üçün maraqlı gəldi ki, sabah gələcəkdə, bunu da bir üstün cəhətini mən sizə bildirim, dəyərli müəllimlər. Sabah gələcəkdə bir zamanlar inklüziv haqqında danışılırdı, konferanslar olurdu, seminarlar olurdu, amma təlim yox idi onun. Bu təlimlər keçirilmirdi, inklüziv sinif təlimlər keçirilmirdi. Amma o qədər danışıldı, konferans, seminarlardan sonra qərar aldılar ki, UNICEF və Dünya Bankı, digər qurumlar ki, buna maliyyə ayırsınlar və bunu artıq Azərbaycanda tətbiq eləsinlər. Yəni, sabah da 5 ildən sonra, ola bir ildən sonra, ola bir ildən sonra, 2 ildən sonra oldu. Bu proses, bu layihə, mən çox əminim deyə bilərəm sizə ki, bu layihə Azərbaycanda tətbiq olunacaq. Pilot kimi eləyir və sonra bunu digər məktəbləri daha çox şəkildə bunları cəlb eləyəcəklər. Və artıq bu layihə cəlb olunanda sistem layihəsində və bu layihənin ilk təlimçiləri kimi, bu layihənin ilk pilot mentorları kimi sizin təcrübənizdən istifadə olunacaq. Artıq sabah UNICEF bununla bağlı bir iş görəndə, artıq bir araşdırma aparanda görəcək ki, burada ilk təlimçilər kimi bu layihə olub Azərbaycanda və bunun da ilk təlimçilər sizlərsiniz. Və sizləri araşdırıb, sizləri axtarıb o komandaya daxil edəcəklər ki, sizlərlə bir yerdə bunun bir təlim, bir tədris vəsaitini hazırlasınlar ki, yəni bunu artıq tətbiq eləsinlər. Ona görə də özümüzlə həqiqətən də biz o vaxtları hərbi xidmətə gedəndə bizi sıralara düzdürər, heç vədindən çıxmaq bir söz şey dedi ki, yaxınlaşdım ki, hərbi komissara ki, cənab komissar, mən çağırmışsınız, axtarmışsınız mən, dedi, səni mən axtarmıram, deyir, səni vətən axtarır, deyir. Ana vətən axtarır sənə, belə bir ayağı da yox idi, yəni polkovnik idi, bir ayağı da yox idi. Və sonra cəlbi önündə qayıtdı ki, siz Azərbaycan ordusunun deyil, ilk qaranquşlarısınız, milli ordunun ilk əsgərlərisiniz. O milli ordunun formalaşması dövrü başlamışdı artıq və milli ordu anlamı vardı artıq, yəni Azərbaycan milli ordusu. Və bu ilə siz məhz inklüziv sahədə, sistem layihəsinin tətbiqi sahəsində olan ilk mentorlarsınız. Həqiqətən də özümüzlə fəxr etməyə dəyər. Yəni pilot layihə başlayır və pilot layihə, bugün sistemlə bağlı layihələr keçirilir hər yerdə. Amma sırf inklüziv təhsildə sistem layihəsi yoxdur. Və onda siz ilk birincilərisiniz. Və bu layihənin də bir maraqlı cəhəti haqqında Aygün xanım burada bildirdi. Yəni hər bir şey burada alqoritmə köklənir. Burada bir çipoçka, yəni bir zəncirin bir qolu burada yəni qırıldığı zaman, yəni hər şey burada məhv olmuş, dağılmış sayılır burada, heç nə alınmır burada. Amir Məli. Bəli, Aygün xanım. Siz belə danışdıqca məndə belə bir fikirdə formalaşdı.
Demek təsəvvürünüzə gətirin ki, adətən bunu texniki fənlərə tətbiq eləyirlər. Ancaq mən belə oturub baxdıqca belə bir təəssürat oyandı ki, biz bunu hətta humanitar fənlərdə də tətbiq edə bilərik. Əsas nədir? Ciflərlə iş qabiliyyətimiz bizim formalaşandan sonra biz onun alqoritmini yaradarıq və uşağa qoya bilərik. Məsəl üçün, ana dilində onu tətbiq elə, hansısa bir sözü yaraq, birinci sinifdə tutaq ki. Alqoritm ardıcılığını biləndən sonra uşaq orada dediniz ki, qeyd etdiniz, adını tutaq ki, hello sözünü sildi, öz adını yazdı. Və yaxud da ki, hərfli artıq birinci sinifdə bunu tətbiq etmək olar. Yaxud da keçdim ikinci sinifə, dil qaydaları keçirik. Orada hansısa bir, belə deyək də, nitq hissəsinin ardıcılığını orada bərpa et. Hamısı burada neynir? Uşaq tutaq ki, isimdən sonra sifəti demirsə, artıq burada neynədir? Alqoritm pozuldu, yenidən qayıdıb onu işləyərək. Bu oyun şəklində artıq dərsi mənimsəməyə keçir. Yəni, bu cür işləsək, mənə elə gər ki, müəllimlər bunu düşünməsin ki, yalnız bunu texniki fən üçün tətbiq edirik, bu da yuxarı sinifindir və yaxud da gələcək üçündür, bizə adiyyatı yoxdur. Ancaq inanın, oturub düşündükcə hər bir müəllim bunun içindən özünə uyğun çox şeylər tapa bilər ki, öz dərsində bunu tətbiq etsin. Və inklüziv sinifə gəldikdə isə bu daha çox lazımdır. Nə üçün? Çünki bilirsiniz, müəyyən əlilliyi olan uşaqlarla işləyəcək gələcəkdir. Yəni, bu yaxın gələcəkdir. Düşünməyin ki, uzaqdadır bu gələcək. Çünki artıq Sabirə xanım var, yəqin ki, ona da söz verəcək. O da sinifində hal-hazırda o prosesdədir, inklüziv sinifdə dərs keçir Sabirə xanım. Yəqin ki, o haqda bizə qısa məlumat verəcək Sabirə xanım da. Və təsəvvürünüzə gətirsin, bu ciftlər bizim məktəblərdə şagirdlərə paylanıb. Biz axşamdan öz dərs prosesimizi bununla qurub səhər uşaqlara təqdim etsək, işimiz də yüngülləşir. Şagird də həm başı qarşı, elə şagird var, biz dərsə cəlb edə bildik. Həqiqətən kənarda qalır. Çünki maraq dairəsi onun, belə deyək də, kənardadır, başqa şeylərdədir. Ancaq bunun üzərində işləyəndən sonra mən elə gəlir ki, kənarda heç bir uşaq qalmayacaq. Hər bir şeyi öyrənməyə can atacaq. Bugün mən adam tanıyıram ki, 22 yaşı var. 10 il məktəb oxuyub hərf tanımır. Amma hal-hazırda telefonda, WhatsApp-da mesaj yazır, özü üçün qaya çox gözəl sürətli yazır. Demək nədir? Təlabat. Təlabatdan yaranıb bunların hamısı. Və aha, bu ciftlər vasitəsilə də... Buyurun, müəllimə, buyurun, fikriniz tamamilə varsa deyək. Tamamilə doğrudur, Aygün müəllimə. Həqiqətən də şagirdlərə bu formada işləmək daha maraqlı gəlir. Nəinki kitabdan oxudum, məsələn, nə isə tətbiq elədim, nə, elə öyrənmək. Amma bu qaydada tətbiq eləmək, nəsə, sonda nəsə nəticə əldə eləmək uşaqlar üçün daha maraqlıdır. Bayaqları vurguladınız, bizim məktəb rəqəmsalda da artıq 2 ildir. Orada keçinən dərs, yəni kitabdan keçdiyimizdən daha da fərqlidir. İndi uşaqların informatikaya marağı daha çoxdur. Uşaqlar informatika dərsinə daha maraqla gəlir. Testlərdir, məsələn, oradakı alqoritmlər ardıcılıqla düzmək onlar üçün daha maraqlıdır. Mən ümid edirəm ki, inklüziv uşaqlar üçün də siz bayaq dediniz, indi müəyyən əlillik dərəcələri olan uşaqlardır. Onlar bunu daha rahatlıqla öyrənəcəklər, daha rahat həvəslə də işləyəcəklər. Mən həqiqətən buna inanıram. İnşallah hər şey yaxşı olacaqdır. Sabirə xanım, sizi dinləmək istəyərdik. Hal-hazırda inklüziv sinifdə vəziyyət necədir? Bunu orada tətbiq etmək mümkündür mü? Zatən ediləcək bu siniflərdə bir təcrübə olaraq keçirəcək. Salam, müəllimlər. Salam, Aydın müəllimlər. İlk üçüncə sizin bu layihənizdə uğurlar arzulayıram. Mənim sinifim, bəli, inklüziv sinifdir. Sinifim, iki şagird, biri elə bil ki, Down sindromludur. O biri şagirdim isə. Demək, cerebral iflicli. Bir şagirdim, elə bir Down sindromlu olan şagirdim, nitqi danışmaqda çətinlik çəkir, amma yazı motorikası normaldır. Ancaq bu cerebral iflic olan Mübariz adlı şagirdim isə yazmaqda çox çətinlik çəkir. Şifahi cavab verir, ancaq heç cürə yazmağa mən onu öyrədə bilmirəm. Yəni, bu layihə də mahiyyə gəlir ki, həmin şagirdlərə çox köməklik göstərəcək. Nəinki həmin şagirdlərə, bütün sinifdə olan şagirdlərə köməklik göstərəcək. Onlara daha da oxumaqda, dərsi başa düşməkdə köməklik göstərəcəkdir. Siz dediniz ki, həmin bu Azərbaycan dili fənninə də bunu çox göstərmək olar. Çünki uşaqlar bəzi, bax, elə inklüzivi əlilliyi olan uşaqlar da
yazmaqda çətinlik çəkən uşaqlarda bunu asanlıqla demək kompüter nöqtələrinə toxunmaqla idarə edə biləcəklər. Elə həm də uşaqlar üçün maraqlı olacaq, onlarda öyrənməyə daha həvəs oynayacaq uşaqlarda. Yəni bu layihə çox yaxşı layihədir. Mən çox bəyənirəm. Təşəkkür edirəm Lamiyə xanım. Buyurun. Salam, hər vaxtınız xeyir olsun, dəyərli həmkarlar. İlk öncə Aygün müəllimə sizin bu layihəniz münasibətilə ürəkdən təbrik edirəm. Çox gözəl bir mövzuya toxunmuşsunuz. Və ümid edirəm ki, inklüziv siniflərdə təlimin təşkili işində istiyamla bağlı şagirdlərin bacarıqlarının artırılması istiqamətində çox dəyərli bir töhfə olacaqdır təhsilimiz üçün. Mən buradan Sabirə xanımı da salamlayıram və bir şey diqqətə çatdırmaq istəyirəm ki, əgər yadınızdadırsa, inklüziv siniflərdə yazmaqla bağlı çətinliyi olan şagirdlər üçün texnoloji avadanlıqlardan istifadəni məqbul hesab edirdilər və Aygün xanım düşünürəm ki, sizin bax bu layihəniz çərçivəsində də siyamla bağlı biz şagirdlərin o cür əlilliklərini nəzərə alaraq texnoloji avadanlıqlardan istifadəni yararlı hesab edəcəyik. Nəinki yazmada problemi olan uşaqlar, yəni məhdudiyyəti olan uşaqlar, eləcə də digər uşaqlar da çox vaxtı qələmlə yazmağa elə də həvəs göstərmirlər. Ancaq o 3D qələmlər vasitəsilə yaratdıqları o gözəlliklərə belə deyək də fokuslanaraq onlar elə yazı işlərini də yazmaq üçün qələmlərdən istifadə edəcəklər. Yəni bu bir növ onlarda yazı bacarıqlarına da marağı oyadacaqdır və yaxud texnoloji avadanlıqlara da marağını oyadacaqdır. Vaxtınızı almaq istəmirəm. Çox sağ olun və sevə-sevə dinləyirəm sizi. Minnətdaram hər birinizə. Təşəkkür edirəm. Çox sağ olun dəyərli fikirləriniz üçün. Və müəllimlər, bir şey xahiş edərdim. Bugün əslində, yəqin ki, Ramil müəllim bu hissədə mikrobitlə tanışlıq getdi. Yəni, mikrobit gördüyünüz kimi haqqında informasiyanı Ramil müəllim verdi. Ancaq Ramil müəllim belə deyək də, bu texniki işlərlə bağlı mütəxəssisdir. Biz ibtidai sinif müəllimləri və yaxud da fən müəllimləri bunu dərsimizdə necə tətbiq edəcək? Bax, bunun yolları hər bir müəllim üçün daha vacibdir. O yüzden mən sizin fikirlərinizi almaq istəyirəm ki, sabahları biz mikrobitlə təmin olunduqdan sonra kim dərsində necə tətbiq edəcək? Hər halda hər birinizin bir ideyanız var və bu ideyaları mən üzə çıxarmağı istəyirəm ki, səhər dərsimizdə tətbiq eləyəndə biz bunu, biz məsəl üçün bir layihə rəhbəri olaraq mənim orada hesabat verəndə deməyə sözüm olsun ki, baxın, filan müəllimlə də belə bir ideya gəldi. Biz bunu dərsdə bax bu istiqamətdə istifadə edəcək, bunu əldə edəcək. Ona görə hər halda biz bunu dedikcə sizin beyninizdə ideyalar yaranır, mən əminəm. Çünki bura toplanan müəllimlərin hamısı qayət təcrübəli müəllimlərdir öz işlərində və həmin müəllimlər bugün niyə seçilmiş müəllimlərdir? Çünki bizə lazımdır ki, onlar bax bu mikrobitlə işləyərkən, tutaq ki, belə deyək, Esmira xanım dərsinizdə tətbiq edəcəksiniz. Və hansı istiqamətdə bunu tətbiq edəcək ki, biz sizin sinifdən bir nəticə əldə edək və mən ona, belə deyim də, nazirliyin qarşısına sübut kimi çıxarım ki, baxın, mikrobitlə iş bizə bax belə bir faydanı verir. Samirə xanım, buyurun. Bəli, hər birinizi. Buyurun, Samirə. Salamlayıram hər birinizi. Diqqətlə dinləyirəm. Deməli, mənə marağımı çəkən bir hissə musiqi hissəsi oldu. Düşünürəm, ibtidai sinifdə biz musiqi dərsində bunu istifadə edə bilərik, Aygün xanım. Məsələn, hansısa bir nitq məhdudiyyəti olan şagird üçün bu çox əlverişli ola bilər. Məsələn, hansısa bir mahnını öyrədərkən, tutalım, o uşağın nitq məhdudiyyəti varsa, o dərsdə sıxıla bilər. Biz o uşağı nəzərə alıb, həmin mahnının musiqisini ondan ifadə eləməyi istəyə bilərik və onun üçün o, bayaq Ramil mənim də dedik ki, bu, hər bir uşaq özünü, belə deyək də, güclü sanır bundan istifadə edəndə və o uşaq da həmin dərsə qoşulmuş olar, nədənsə yararlanmış olar. Musiqi dərsində düşünürəm tətbiq eləmək olar həm də. Maraqlı bir yanaşma. Olar, Aygün müəllimə mən də deyim. Buyurun, əlbəttə. Mən düşünürəm ki, mən bunu texnologiya fənnində də tətbiq edə biləcəm. Çünki uşaqlar burada plastilinlə yapma üsulu hazırlayarkən bunları belə
rəqəmlərdən istifadə edərək və yaxud da fasilindən hər hansı bir hərfi düzəltmək istəyərkən buradan da mikrofon vasitəsilə onu düzəldə bilərlər. Seçərək düzəldə bilərlər. Rami mənim elə bir funksiya var mı burada? Tutaq ki, biz E hərfini hazırlamalıyıq. Hansısa alqoritmlərdən keçərək E hərfini tutaq ki, yığaq. Elə bir alqoritm var. Yəni, E hərfini yalnız Aygün xanım bu formada verilebilir. Aygün xanım. Məlim bu hərfi yazdıq. Baxın Aygün xanım, bu var. Bu istə ki, var. Görsün bunu. Aha. Bunu qoysun. Siz tutaq uşağı E hərfi keçirsiniz. Amma düzdür, bu E hərfini uşaq yazılı şəkildə 3D qələmlə yazacaq, amma çap şəkildə deyək ki, bu da uşağın E hərfi. Demək onda mümkündür də hazırlamaq. Bəli, mümkündür. Azərbaycan dili fənnindən uşaqlar saitləri yazın, samitləri yazın, məsələn, qalın saitləri, incə saitləri belə tətbiq edərək işləyə bilərlər. Bəli, bəli, bəli. Və ən maraqlı cəhətin ondan ibarətdir ki, yəni burada, burada, yəni mən sizə sadəcə olaraq hələ mikrobitin sadə bir hissəsini izah elədim mən sizə. Mikrobit daha dərindir. Və mikrobitin bir maraqlı cəhəti də odur ki, bəyəxt biz dediyimiz kimi, yəni uşaqlarda özünə bir güvən və inam yaradır. Məsələn, mən burada hətta uşaq deyək ki, müəyyən yazı qabiliyyətlərinə malikdir. Müəllimə bəyəxt bildirdi ki, uşaq yazmağa deyir, həvəsi olmur, yaza bilmir daha. İndi burada görəsiniz ki, uşaq ki yaradır, hansı ki yaza bilirsə, o yazacaq. Və onu yazdığı yazı divarda öz əksini, yəni mikrobitin divarında öz əksini tapmış olacaq. Və o işini təqdim edəndə, yəni bir, siz onu bir proyektor vasitəsilə qabağa çəksiniz o uşağı ki, gəlib orada sizin yanınızda eləsin və onun digər həmkarları görsün onun işini. İndi gəlin baxın, onun həmkarı görür, hansı uşaq ki, məhməlməmiz deyən kimi yazmağa marağı yoxdur, yazmır. Yaxud da hərflər tam anlamır, ya tanımır, özünü cəhd eləmir. Bax, mənək ki, potensialı var. İndi biraz onlar çox həssas uşaqlardır. Biz onları deyə bilmirik ki, yox, mütləq yazmalısan sən. Başdırıq o uşağın lazım öyrənməyi. Və gözləyirik ki, o uşaqda nə vaxt o yazma duyğusu, yazma hissi yaranacaq ki, böyük bir əziyyət yaradır. Amma bu uşaq bir ilə gözünüzün qabağına gətirin ki, tutaq ki, görürəm ki, əli yazmağı bacarır. Əli orada öz adını yazdı. Əlinin baş hərfi də orada görsəndi. Əli orada hemlu yerində yazsın da yazdı. Artıq hərflər tanıdı axı, hərflərdə də söz düzəldə bilir əli. Və artıq ona baxan o bir həmkarı artıq, o özünü ona məcbur edəcək, artıq onun içində yazma duyğusu yaranacaq ki, mən də yazmalıyam, onu mən də bacarmalıyam, mən də onu etməliyəm kəlməsini düşünüb, o da artıq yazını yazmış olacaq. Yəni, baxın, necə, yəni, biz siz elə bir ki, biz nələrdir? Bəyəx məlumləmiz deyən kimi ki, o inkluziv təhsildə texnoloji avadanları vasitəsilə şagirdlərin öyrədilməsi məsələsi var da. Bu da hazır bir üsuldur. Əslində, baxın, yəni bu günləri bu tam dərinləşməyib, bu tam, necə deyək ki, adaptasiya olmayıb təhsilə. Amma bu günləri bunu hamı hərə necə başa düşürsə eləncənə hazırlayır. Amma siz, amma sizin bir üstünlüyünüz olur ki, siz, yəni, artıq mən maraqlı sizi dinləyirəm mən. Mən mikrobitin artıq son 2 ildir bunun təlimlərini tədris edirəm sırf mikrobit üzrə. Amma ilk dəfədir ki, yəni mənim üçün bu qədər yəni maraqlı bir auditoriyada maraqlı cavablar gəldi. Yəni belə tətbiq eləmək olar, belə tətbiq eləmək olar. Biz bunun dərsində daha çox texnologiya kimi göstərdik və hamı da onun texnologiyanı qəbul edirdi ki, hə, burada bu qaydada eləmək olar bunu. Amma sırf o tərəfdən yanaşırdı proseslərə. Amma siz ilk dəfə olaraq proseslərə göstərirsiniz ki, biz bunu tutaq ki, musiqi dərsində belə tətbiq edə bilərəm, nə bilim, yazı dərsində belə tətbiq edə bilərəm. Hətta nəzər alın ki, o üçdə qələmlər ki, gələcək uşağın əlinə, o üçdə qələmlərlə ki, o belə şəkillər çəkəcək, həm onun əlləri, əl qabiliyyəti yaxşı inkişaf edəcək, onun düşünmə qabiliyyəti yaxşı inkişaf edəcək, həm o kimsə bir A hərfi yazanda,
qələmlə deyək ki, müəllim tutaq ki, əvvəl əlindən tutub yazdırırdı. Uşaq dedi, mən yazmıram. Amma indi uşaq onu çox həvəslə yazacaq. Çünki baxacaq ki, onun yazdığı A qələmlə yazdığından o biri. Çünki bu da 3 dənə qələm, bu da qələmdir da. Yəni bu qələmlə yazaraq o biri qələmdən artıq yəni əlini öyrəşdirəcək. Uşaqda artıq yazı qabiliyyəti də inkişaf edəcək. Yəni uşaqda bir biz nədən deyə bilirik ki, burada hər şey görürsünüz, rənglidir hər şey. Ağ-qara deyil də burada hər şey rənglidir. Yazılar bir cür rəngdə çıxır, sifidə diodlar kimi, yaxud da üçlü qələmlərin özü də rəngli olaraq olurlar. Qar olmalar olur, göy, yaşıl, sarı, müxtəlif rənglərdə olurlar da. Yəni o üçlü qələmlərin özündə elə bir uşaqda bir rəngli dünya yaranacaq. Uşağın öz bir dünyası var da, bir xəyal dünyası var da uşağın, daim o xəyal dünyasında yaşayırdı. Amma indi uşağın bir rəngli dünyası olacaq. Siz ümumiyyətlə bir araşdırma apardınızmı ki, özünüz üçün niyə görə bizim övladlarımız telefona böyük bir maraq göstərirlər? Niyə bizim övladlarımız o 2 yaşında, 1 yaşında yemək yeməyən uşağın əlində telefon verəndə o uşaq sakitsənə özünü unudub yeməyini yeyir, belə eləmir ağzına, ağzını elə kimi rahat açır, yedir, yemək yedir, orada rahat şəkildə yedir. Yemək yeməyən uşaq belə o telefon əlinə gələndə o yemək istəməsə belə o telefonun xətən o yeməyi yeyir. Nəticə etibarilə lazım, nəticə etibarilə sənin məqsədin o uşağı yemək yedizdirməkdir, düz yedizdirdin. Amma uşaq deyək ki, o telefondan istifadə edə bildi. Mənə görə uşaqlanma qəbul edə bilmədi. Amma indi uşağın özünün bir xüsusi bir xəyal dünyası ilə yanaşı bir uşaqda bir rəngli dünya formalaşır. O rəngli dünyasında, xəyalına canlandırdığı mənli elementləri, onun bu elementdən də rəngli və canlı hal-hazır ki, bu dünyada olan rəhli dünyası ilə o uşaq onu birləşdirir və uşaqda vahid bir yeni bir dünya formalaşır. O dünyada artıq özünə inam, özünə bir şəxsiyyət kimi formalaşması, onun cəmiyyətə adaptasiya olması, artıq özün hansı bir deyək ki, fiziki qüsurunu unutması, yəni özünü sırf, yəni nəyə görə mən bunu, yəni mənim üçün yaxındır, biz 2004-cü ildə mənim bir layihədə koordinator olmuşam, yəni fiziki cəhətdən qüsurlu olan uşaqların, insanların, gənclər idi, orada gənclərin yeni bir şeylərin öyrədilməsi. Biz orada layihəni dəyişmişdik, yəni ki, sağlam uşaqlarına, o vaxt inklüziv da bilmirdik də, biz inklüziv də olan şeydir. Sağlam uşaqlarına, sağlam gənclərlə, fiziki qüsurlu olan gəncləri biz birləşdirmişdik. Bir sıra gənclər oldu ki, sağlam gənclər özlərini narahat edib çıxıb getdilər. Axıda bir 10 nəfər qalmışdı. UCLA-də counter direktora da bazana gəlmişdi sırf o layihəyə baxmaq üçün və Sumqayıt şəhərinə gəlib o layihəyə baxanda o demişdi ki, yəni bu layihə bir 10 ildən sonra, 15 ildən sonra dedi, Azərbaycanda daha çox tətbiq olunacaq dedi. O vaxt tam mahiyyətini anlamırdım o prosesləri ki, inklüziv sözü yox idi axı bu proses. Biz prosto onu, prosto beynimizə gəlmişik, gəlin belə eləyək, bu formada eləyək, maraqlı ola bilər. Yəni, baxın, bugün Azərbaycan cəmiyyətində daha çox əlillər terimini var da, əlillər üçün binalar, əlillər üçün maşınlar, bu sözü biz işlədirik. Onları bir cəmiyyətdən təcrid edilib qoyuruq qırağa. Bu əlil uşaqdır, misal üçün. Sonra yaxşı ki, bu inklüziv siniflər söhbəti çıxdı ortaya və biraz bu proses dayandırıldı. Yəni, bu elə bir ki, bir bərabərlik prosesi yaratıldı. O uşaqlar, inklüziv uşaqlarda deyək ki, qüsur olan uşaqlar var, içərisində qüsur olmayan uşaqlar var deyək ki, o uşaqlar bəhdət şəkildə bir yerdə, bir-birinə köməkli şəkildə bu prosesi öyrədəcəklər. Bu prosesdən bəhrələnəcəklər. Mən artıq gözümün qabağına gətirirəm ki, tutaq ki, bir sinifdə uşağın əlində həmin o 3D qələmlə, yaxud da biri kompüterdə onu yığır, bu da 3D qələmlə onu çəkir. O kompüterə yığır. Bax, indi biz burada Tinkercad falan var, sonraki dərslərimiz olaraq da öyrənəcək 3D modeldə evlərin hazırlanması, modellərin hazırlanması. Uşaqdakı bir zamanlar xəyalına canlandığı və hər bir obrazı artıq kompüter texnologiyanın vasitəsilə onu eləyə biləcək. Bu gün sabah artıq məktəblərə 3D printerlər verirlər, flash printerlər verirlər. Uşaq Tinkercad-da yaratdığı məhsulu 3D printerə çapa verəndə o 3D modeldə çıxacaq onun üçün o rahatda. Uşaq bilsə necə eləyəcək, wow, necə qışqıracaq, necə sevinəcək, necə böyük bir uşaqda bir xoşbəxtlik duyğusu yaranacaq. Yəni, bax, bu layihənin məqsədi əslində yəni, müəllimə köməkçi bir vasitədir ki, müəllim o uşaqda o xoşbəxtlik duyğusunu yaratsın. O uşaq özünü heç bir qüsurunu özündə hiss eləməsə, o kompüter oyunlarında nəyə görə insanlar daha çox halid olurlar? Kompüter oyunda real həyatdan tam fərqlidir. Kompüter oyunda özünü bir şirpələn kimi hesab edir, orada hər şey onun əlindədir.
Yani ona göre de bak bu təlimlerin məqsədi, bak biz müəllimlerin o prosesi hazırlamaqdır ki, biz müəllimler o şagirdlerde bugüne kimi bizim bak burada bir sıra müəllimlerimiz bildirdiler ki, mənim bu çətinliklərim var. Ama ben eminim ki bu layihədən sonra bizim həmin o bizim bu değerli müəllimlerimiz artık özleri için müəyyən planlar müəyyənləşdirəcəklər ki, mən o çətinliklərimi artık bu layihənin köməyinin hansı komponentlerini hara tətbiq etməklə mən o çətinliyimi aradan qaldırım. O uşaqla mənim olan çətinliyim aradan qalxmış olsun. Bax bu prosesdir bizim yəni layihəmizdə, yəni biz sizə nəyisə öyrətmək yox, sizinlə müzakirə əsnasında bizə bugünə qədər işimizi qurmaqda mane olan hansı elementlərin aradan qaldırılmasıdır. Hansı çətinliklərimizin kolaylaşdırılmasıdır. Bax bu layihədə məqsəd odur. Yani layihə yazılarken de sırf ona fokuslanıb layihə. Demek müəllimlər, təsəvvürünüzə gətirin, artık hal-hazırda məktəbdə, yəqin ki sizlərdə də bu proses baş verir. Adətən mən biraz uşaqlara sərbəstlik verirəm fikrini ifadə etməkdə. Və uşaqlar hansısa bir mövzu haqqında keçirik, belə deyək, bir mətn keçirik. Mətni keçəndən sonra münasibətini istəyirəm uşaqlardan ki, bax, mətnə münasibətiniz nədir? Və hal-hazırda 3-cü sinifdə mən pilot layihəni işləyirəm ana dili dərsliyində. Orada əlilliklə bağlı çox böyük yerlər verib. Mətnlər hədsiz dərəcədə çoxluq təşkil edir. Və mətni oxuyandan sonra həmin uşaqlara deyirəm ki, mətnə münasibət bildirin. Obraza yox, mən birbaşa mətnə münasibət istəyirəm. Və baxıram, bəzi uşaqlar verilən mətnlə razılaşmır. Uşağın tamam fərqli fikri var. Və mən ilk öncədən uşaqlara bildirmişəm ki, uşaqlar, hər bir mətin hansısa sizi kimi bir insanın təxəyyülünün məhsuludur və yaxud da gördüyü bir hadisənin məhsuludur. Yəni, bu mətindən irəli gələrək, bu mətin bir nümunədir, siz öz yeni mətinizi yarada bilərsiniz. Bunu mən ilk öncədən bildirdiyim üçün artıq onlar hər dəfə mətinə qulaq asanda beyində özlərinin də mətinlərini yaradırlar. Və baxıram ki, uşaqlar bu mətindən irəli gələrək başlayır ki, müəllimə, bax, məsəl üçün, mətində bax, bu uşağa qarşı olan münasibəti mən dəyişib belə yazardım, belə təqdim eləyərdim. Və qayət də çox ağıllı və gözəl fikirlər təqdim eləyirlər. Və bu günlər bu mikrobiti sizə təqdim etməkdə məqsədimiz nədir? Mən bilirəm ki, bu mikrobit artıq belə deyə bir nümunədir. Və bu nümunədən sizdə gözəl təəssüratlar yaranıb və özünüz də qeyd etdiniz ki, mən filan dərsdə bunu belə təqdim eləyərəm, mən filan dərsdə. Mən artıq demək olar ki, neçə müddətdir sistem təlimlərini izləyirəm, sistemlə bağlı keçirən dərsləri izləyirəm, mikrobitlə bağlı mövzuları diqqətlə baxıram və hər dəfə görürəm onu ancaq yuxarı siniflər, texniki fənlər və yaxud da robot hazırlanması, filan feşməkən bu kimi işlərdə istifadə edirlər. Və bu günləri mənim, yəni bu layihə ilə bağlı məqsədim odur ki, biz bunu gətirə göz siniflərimizdə tətbiq edək. Və hər birimiz, niyə ki İngiltərədə, niyə ki hansısa bir ölkədə mikrobitlə işləmə qabiliyyəti olsun və bizim şagirdimizin də hər şeyini bazasardan başlayıraq, aşağıdan, ibtidaidən başlayır. Və bu günləri bizim maraqlı, dolğun, əlimizdə dəlil sübutlu bir hansısa icadlarımız mı deyim, fikirlərimiz mi deyim olsa, biz bu mikrobitləri ibtidai sinifə daşıya bilərik. Yəni başlaya bilərik, belə deyək də, aşağı sinifdən bunu yavaş-yavaş qaldırmağa. Yalnız bizim burada çətinliyimiz nədən ibarətdir? Mikrobiti özümüzün tanımağımız ki, uşağa da bunun belə deyək də, inanın ki, bugün texnologiya elə bir şeydir ki, bilirsiniz, uşaq bizdən tez götürür və çox götürür. Bizim buraxdığımız o xırdalıqlar var, həmin xırdalıqları uşaqlar, belə deyək, həmin xırdalıqlara gedib toxunurlar. Yəni, texnologiya, belə deyək, 21-ci əsr Z nəslinin əlinin içindədir. Yəni, bizə nisbətən, ya da olsa da onların ovcunun içindədir. Və həmin mikrobitin tərkib hissəsini biz çox gözəl qavrasaq, öz siniflərimizə gətirib onu uşaqlarımıza dərsdə tətbiq edə bilərik. Ki bu bizim iş rahatlığımızdır. Adətən, baxın, neçə illərdir lövhə ilə işləyirik, nə bilim, müəyyən əl işləri var. İndi baxın, öz adıma deyirəm, ibtidai sinif müəlliməsiyəm,
rəsm qabiliyyətim elə də yaxşı deyil. Texnologiyadan müəyyən nə isə bilsəm də, yəni o vermək istədiyim qədər yoxdur məndə. Ancaq bugün nə edirəm? Mən dərsimi çox özümün də xoşuma gələcək bir dərəcədə keçirəm. Nəyin vasitəsilə? Təbii ki, texnologiyanın. Nə edirəm? YouTube-dan maraqlı hansısa bir texnologiya ilə bağlı mövzunu seçirəm. Gətirirəm, ha, kompüterimə yükləyirəm, qoyuram, orada o çəkir, uşaq da onun əlişinə baxır. Uşaq da başda istifadə etməyə. Bu nədir? Mənim rahatlığım. Uşaqlara daha çox diqqət ayırmağa vaxtım olur və beləcə də dərsim də rahat şəkildə gedir. İstədiyimi də verə bilirəm. Bugünləri biz mikrobitlə tanış olsaq, mikrobiti yaxşı tanısaq, funksiyalarını bilsək, təbii ki, hər birimiz artıq beynimizdə fikir formalaşacaq. Bugünləri mənim mövzum tutaq ki, nə deyim, hərflərlə tanışlıqdır, nə bilim, nitq hissələri ilə, isimlə tanışlıqdır və yaxud da çalışma proseslərini təqdim etməkdir. Və mən əvvəlcədən artıq bunu mikrobit vasitəsilə hazırlayıb uşaqlara təqdim edəcəm və bildiyim qədər yəqin Ramil müəllim də bunu qeyd edəcək. Gələn dəfə inşallah, gələn həftəki mövzumuzda siz canlı şəkildə mikrobitlə tanış olacaqsınız. Bugün niyə biz onlayn etdik dərsimizi? Çünki istədik ki, ən azı haqqında məlumatınız olsun ki, gələn dəfə təqdim eləyəndə artıq sizdə mikrobit nə olan şeydir, məlumat olmuş olsun. Ona görə bugün biz belə onlayn şəkildə sadəcə tanışlıq məqsədi daşıdı bizim dərsimiz. Və bildiyim qədər, yəqin ki, Ramin müəllim də qeyd edəcək, mikrobit yəqin ki, kompüter qurğusuna qoşulur və artıq biz onu kompüter vasitəsilə idarə edib yığa bilirik. Yəni, gələn dəfə bunu canlı-canlı hər biriniz görəcəksiniz və sizə ev tapşırığımız olacaq. Yəqin ki, mikrobitdə nə isə özünüzə uyğun bir şeyi hazırlayın və təqdim eləyin ki, biz görək ki, həqiqətən də burada siz hansısa prosesləri yerinə yetirə bilərsiniz. Və mən çox istəyirəm ki, bu bizim bir tərəfli mühazirə şəklində yox, diskusiya şəklində olsun. Və kiminsə bununla bağlı, bax, bu dəqiqə hal-hazır ki, durumda hansı bir ideyası yarandı, çünki belə deyək, bu bir layihədir və hər bir Azərbaycan müəllimi artıq qarşıdakı belə deyək, illərdə layihə təqdimatı olacaq və dövlətin bizim tələbi odur ki, müəllim sənsə sənin ideyaların olmalıdır, ideyalarını təqdim etməlisən və istəyirəm ki, sizin beyninizdə hansı fikir formalaşdı, siz nələr etmək istəyirsiniz bundan, bunu sinifinizə necə daşımaq istəyirsiniz, nə inəmək istəyirsiniz və belə diskusiya şəklində fikirlərinizi paylaşın. Bu bizim üçün daha maraqlı olar. Buyurun. Kimin fikri var, varsa buyursun. Təbii ki olar. Buyurun, buyurun. Aydın müəllimə, mən yəni belə başa düşdüm ki, bu həm uşaqlarda bacarıqların formalaşdırılmasıdır, həm də müəllimlərə çox köməkdir. Çünki biz dərslərimizi proyektor vasitəsilə, elektron lövhə vasitəsilə qururuq. Ancaq bu mikrobint vasitəsilə daha da dərslərimizi maraqlı, faydalı, əyləncəli formada qura biləcəyik. Təbii, təbii. Bilin ki, müəllimlər, bugün Sabirə müəllimə inklüziv sinifdədirsə, yaxın gələcəkdə, özü çox yaxın gələcəkdə hər biriniz inklüziv sinifdə olacaqsınız. Və bu işlərimizin nə qədər çətin olduğunu göstərər bizə. Çünki təsəvvürünüzə gətirirsiniz, birazdan hər bir sinifdə inklüziv sinif yaranandan sonra o uşaqlarla iş prosesində nələrə əldə etdiniz, müəllimə? İnklüziv sinifdəki nəticəni gətir qoy ortaya söhbətləri çıxacaq ki, bu da bizim işimizdə bizə çətinlik törədəcək. Ona görə, yəni indidən necə deyim, hər birimiz can atırıq, hər bir müəllim çalışır ki, o iş yüngüllüyü üçün hansısa bir texnoloji prosesləri tapaq ki, onu dərsimizdə tətbiq edək ki, bu uşaqları da irəli gətirə bilək. Çünki onları elə belə otuşdurmurlar sinifimizdə ki, nə götürər, götürər, o söhbətdir. Deyir, onları da yetişdir, gətir irəli. Bax, bu söhbət var. Buna görə də, bax, bu texnologiyada nə qədər yeniliklər tapsaq, o qədər qazancımızdır bizim. Həm də Aygün xanım, sizin sözlə bir qüvvət, yəni bu günləri artıq, yəni sabah bu inklüziv siniflər layihəsi, yəni siniflər tam təşəkkür tapanda və yarananda, yəni biri var ki, yəni dərslər monitoring olunacaq da, yəni nazirlik tərəfindən, çünki buna maliyyə ayrılır, bu siniflər yaradılır, komplektləşdirilir. Yəni, sinifə avadanaq verir. İndi bir zamanlar yadınıza salın ki, müəllimlərimiz var idi ki, texnologiya ilə dostlaşmırdılar, uzaq qaçırdılar onları. Amma elə müəllimlər də vardı ki, texnologiya ilə sadə nələrinizə istifadə edirdilər, yəni, fərqinə varmadan şov göstərirdilər. Bir qrup müəllimlərimiz var idi ki, həqiqətən o texnologiya ilə tədris prosesində əməlli başlı istifadə edirdilər.
Bax, həmin o üçüncü qrup müəllimlər ki, vardı o erməni başlı sıfatlı müəllimlər və sonradan bununla keçirilən müsabiqələrdə, qurumlarda, ilin ən yaxşı müəllim müsabiqəsi, digər müsabiqələrdə hamısının o müəllimlərimiz seçilməyə başladılar. O müəllimlər nazirlik tərəfindən novator müəllim kimi qəbul olmağa başladılar. İndi bu günləri yenir ki, baxın, bu layihə sırf Gəncə şəhərində, yəni sırf yəni konkret bir bəlli bir sayıd olan müəllim sizsiz və bəlli bir sayıdan olanda bir şagird olacaq, o şagirdlər olacaqlar. Yəni bir pilot layihə kimi dar çərçivədə keçirilir. İndi gözlü qabanı gətirir ki, sabah öbdəki deyil, bir ildən sonra təhsil dövlət nazirlik tərəfindən bir qərar çıxartdı. Qərar verdi ki, artıq su inklüziv siniflərdə dərslər başlasın, siniflər yaradılsın və dərslər başlasın. Və indi baxın, inklüzivlər artıq çoxalmağa başladı, dərslər yaradılmağa başladı və bu dərslər monitoring olunur. Monitoring olanda yalnız sizin siniflərinizdə fərqli şey görəcək gələn adamlar. Gələn adam gəlib görəcək ki, tutaq ki, misal üçün Laymə xanım yaxud da Samirə xanım tutaq ki, açıb kompüterdə şagirdlərə mikrobitlə tədris ilə yəni təhsili qarı bir mix şəkli bir tədris keçir orada. Baxıb görəcək ki, tutaq ki, üçlü qələmdən bu şagird nələrsə yaratmağa başlayır və o xüsusi bir xoşbəxtçilik var. Yaxud heç gəlib yoxlamasınlar, sizdən öz dərslərinizi çəkib o uşaqların belə baxanda, yəni deyək ki, kiçik bir qüsuru var da, yəni deyək ki, bəziləri belə deyək ki, epilepsiyadır, yəni bəziləri ayaqda qüsurları var, deyək ki, ortada normal şagirdlər kimi görsənirlər. Onların kim olduğunu bilmir ki, kimdir. Onların siz şəkillərini çəkib, o xoşbəxtlik anları var, o videolar var. O qısa videoları deyək ki, indi bu günləri müəyyən valideynlər var ki, deyək ki, istəmirlər ki, uşaqları yəni sosial şəbəkələrdə onlar görsənsinlər, deyək mənim uşağım inklüziv deyə bilir. Adlar var, cürbəcür adlar var. Necə ki, bir zamanlar biz deyəndək ki, uşağı psixoloq apar, qəribə baxırlar ki, psixoloq mənim uşağım dəlizad deyir ki, uşağı psixoloq aparım. İndi artıq hər bir valideyn demək olar ki, bir psixoloqu var, ailə psixoloqu var. Ailə neçə yanına gedirlər artıq. Zaman dəyişir də, yanaşma prosesi dəyişir. İndi baxın, o siniflərdə siz o uşaqların o xoşbəxt anlarını çəkib, qısa fraqment kimi, artıq görəsiz ki, valideynlər özləri statuslarına qoyurlar, özləri paylaşırlar və siz də o valideynin statusuna ürənərək artıq öz səhifəndə paylaşırsan onu. O dərsin, o epizodlarını, o anlarını paylaşanda artıq sizə digər Azərbaycan müəllimləri, digər başqa müəllimlər, sabah indi Etfinik layihəsində bəlkə də burada iştirak edən müəllimlərimiz var. Bu layihənin hansı komponentlərini o layihəyə cəlb edə bilərsiniz ki, və siz qısa bir vaxt ərzində əvvəlcə yerli mükafatı və sonra isə beynəlxalq, yəni o qualifikasiyalarda mükafat xüsusi keyfiyyət nişanını ala bilərsiniz. Yəni sizin artıq haqqınızda olan düşüncə tərzi və sizin bir müəllim kimi sizə olan bir baxış çərçivəsi tamamilə dəyişəcək. Ən əsası yenidirəm ki, ən əsası biz böyük bir iş görürük. O vaxtları Facebook-un yaradıcısının gözəl bir sözü var. Markın o deyir ki, ona sual verilir ki, sən necə oldun ki, yəni bunu Facebook-u yaratdın, belə milyonlar adama çevirdin. O adi bir adam da, yəni sadə bir ailənin üzvü olub deyir. Deyir, mən bir dəfə deyir, Kennedy-nin deyir, bu Amerikan o aerokosmik mərkəzində deyir, səyahətinə baxdım, uşaq vaxtı deyir. Deyir, orada deyir, o hamı ilə görüşdü deyir, kosmosa uçanlar, astronavtlarla, yəni orada o kompüter portu oturub idarə edənlərlə, alimlərlə, sırf yəni NASA-nın üzvləri ilə deyir, NASA-nın işçiləri idi və yaxınlaşdı, orada süpürgəçilər var idi, süpürgəçilər yox, sorry. Yəni bu, yəni süpürgəçilər və xadimələr, belə deyir. Xadimələr deyir, paltar ütüləyənlər, paltar gətirənlər, həmin mənə get filan şey gətir, get filan şey, yəni qulluqçular idi belə götürənlər. Deyir, onlara yaxınlaşıb sual verdi ki, işimizdən məmnunsunuzmu? Necə sözü, necə hissəyirsiniz deyir. Onlar hamısı belə xoşbəxtcəsində qayıtdılar ki, deyir ki, biz təbii ki məmnunuq deyir. Deyir, biz, deyir, siz nə işləyirsiniz? Sualı verir xadimiyə deyir. Xadimə demir, mən sözü gətirəyəm məxan. Deyir ki, biz kosmaya adam göndərdik. Mən çox xoşbəxtdəm ki, deyir, aya adam göndərirəm. Yəni, o söz deyir, mənimdə deyir, böyük bir yəni, fraza yaratdı ki, baxa, bu adam bir qulluqçu, o gördüyü kiçik bir iş var, orada olan bir mutluluğu görür və özünü necə dahi sayar ki, mən dahi bir insanlarla iş gedirəm və aya adam göndərirəm, mən o komponentə aidam. Və bu gündə, bax, indi bax, bu layihənin də bir maraq cəhəti odur ki, siz gələcəyin dahi şəxsiyyətlərini hazırlayacaqsınız bu layihə çərçivəsində. Bu layihə bir texnologiyada 21-ci əsr bilikləri var, artıq yəni köhnə metodlar get-gedə köhnəlir.
Yəni bu günlərdə bizə inklüziv təhsil sahəsində, digər sahələrdə verilən metodlar sırf yəni nəzəri metodlardır. Praktikada çox bir az tətbiq olmuş hissələrdir. Hər bir müəllim də onu özünə uyğun necə istəyirsə elə tətbiq edin, uyğunlaşdır tətbiq edin. Daha çoxdan baxmışam da tipinin də kitabı var, inklüziv siniflərlə bağlı maraqlı bir vəsaiti var. Onu da oxumuşam. Sırf o daha çox elə bir ki, nəzəriyə köklənir. Praktikada çox az görürəm. Praktik, yəni canlı misallar yoxdur. Amma bu layihənin də üstünlüyü odur ki, sizin üçün ki, siz burada artıq özünüz şagirdlərinizlə bərabər öyrənə-öyrənə, özünüz üçün nələrsə kəşf etmiş olacaqsınız. Və o kəşfin nəticəsi olaraq, siz gələcəyə bax o dahilərini yetişdirən müəllimlər olacaqsınız. O gələcəyin dahilərini yetişdirən müəllimlər zaman gələcək bir 2 ildən, 5 ildən sonra, 4 ildən sonra, 10 ildən sonra o şagirdin hansısa bir mərtəbədə olduğunu görəndə və bu təlim yanınıza düşəcək ki, biz bu layihəyə başlayanda, yaxud da bu təlimlər hesablarını nazirlik kütləvi şəkildə eləyəcək böyük maşlarını, siz onun ilk təlimçilərinə olacaqsınız və siz onun müəllimlərə təlim keçəndə deyəsiniz ki, biz zamanda bu prosesə başlayanda sıfırdan başlamışıq, heç nə yox idi. İndi sizin əlinizin altında təcrübələr var, misallar var, nəticələr var, amma bizim baxımızda heç nə yox idi. Biz oturub özümüz onun cavabını tapırdıq. Öz şagirdlərimizlə bərabər işləyə-işləyə biz də onlarla bərabər böyüdük, onlar böyüdükcə biz də onlarla bərabər yeniliklərə kəşf etdik özümüz üçün. Bir, elə bilimiz nədir? Tək mikrobindən getmir, öz söhbət. Bu layihə biz nəyə oxşayır? Bir toxunuşla yeni bir dünya kəşf edəsiz özünüzə. Hal-hazırda yəqin ki, müəllimlərin də beynində bu suallar canlanır. Bizə maraqlı olan hissələrdə mən sizə sual verim. Siz həmin hissələri zəhmət olmasa bir-bir izah edin ki, müəllimlərdə artıq bunun haqqında təəssürat yaransın. İndi hal-hazırda qarşımızda mikrobit var və mikrobiti biz kompüterə necə əlavə edirik, necə qoşuruq və qurğunu necə işə salırıq? Bax, bu haqda bizə zəhmət olmasa. Qoşmaq deyəndə mən bəyəxarın mikrobidin şəklini göstərdim burada sizdə. Baxın, bax, bunu görürsünüz buranı. Bəli, bəli. Ekranı görürsünüz mənimlə. Bax, ekranı da görürsünüzsə, mikrobit də bax, ekranı gördüyümüz kimi. Bu da bunun şunurudur. Bu şunurun necə telefona zəriyyətkanı qoşmuruq biz. Eləsələ də bunu güvəcəsə. Görünmür, İran. Bunu bura qoşduğumuzda mı? Görünmür. Ekranı görsən bir mənimlə. Görünür. Yəni baxın, bax bu gördüyümüz element ki var, bax bu gördüyümüz element mikrobit kimi qəbul edilir. Bu mikrobitdir, canlı mikrobitdir. Bunun da bu aşağı hissəsindən, bax bu hissəsi ki var, bu USB-dir bunun, USB-si var bunun. Telefon şunu necə kompüterə biz taxırıq, Sagir xanım? Eyni qaydada bu kompüterə taxılır bu. Yəni, necə ki, zariyyətkana taxırıq, eyni qaydada taxdıqdan sonra, yəni biz istər-istəməz burada heç bir şey eləməli deyilir, ancaq yenə biz saytə müraciət eləməliyik. Bu saytə bu qaydada açıb, daha artıq yəni saytda bu görsənir bu. Burada görsənən şey, bax, burada görsənir olduğu kimi, burada görsənən şey, eyni şey, bax, burada, yəni bu kompüterin yanında sizin qoşduğunuz qurğuda da görsənir. Aha. Yəni, bunu heç bir işə salmaz şey yoxdur, çiftdir, da hazır çiftdir. Taxan kimi artıq tok getdi və artıq siqnal getdi və artıq yəni, bu hazırdır. Yəni, bu buradan qidalanır. Burada nə yaradırsanız da eyni şey bura çıxır, şəkili. Anladım. Aygün müəllimə, bir icazə... Yazdaqı da gəlsin ki, böyük olar, Amir müəllim. Necə? Yaddaşı böyük olar da, yəqin ki, oradakı bütün görülmüş işlər orada qalır. Bəli, bəli. Yaddaş deyəndə, mənim, əsas sizin bütün hər bir şeyi biz yaddaşınız var burada. Baxın, mən buradan çıxsam indi, bura baxın. Mən buradan çıxsam, bəli, mən buradan çıxım buradan, tutaq ki. Bir dəqiqə yox, belə yox. Bunu editoru silim buradan. Gəlim, kompüterdə yadda saxlayırıq da hazırladığımız layihələri. İçin qalıq. Bura baxın, siz zəhmət olmasa. Bax, baxın, bax, Ramil, bax, qalıb burada. Görsünüz. Mikrobit sizin üçün bizi nəli bilin? Bir elementdir, bir alətdir sizin üçün. Yəni o bir çiftdir. Kompüterin yaddaşında qalır da, elə Ramil müəllim, biz orada gördüyümüz işlə... Mikrobitin öz yaddaşında da qalır.
Onu bilmək istəyirdik. Məsələn, başqa bir kompüterə gedəndə orada qalırmı, öz yaddaşında saxlayırmı? Qalır. Yoxsa... Baxın, bu şəkillərə baxın. Bu gözümdə USB var. Burada USB-sini görsünüz mü? Biri taxıldı mikrobitin özünə. Bura hazır onun USB-sini taxılacaq kompüterin özünə. Yəni, bu şəkildə də göstərəndə, bax, kompüterə taxıb bunu. Bax, şu əlində tutub. Bu balaca bir çiftdir. Beləcə bir çiftdir. Ülker müəllimə, buyurun. Sözünüz var idi, Ülker müəllimə. Buyurun, müəllimə. Salam Ramil müəllim, sizi də Aydın müəllimə də salamlayıram. Təbrik edirəm sizi, gözəl bir layihədir. Mən bayaq siz göstərəndə birbaşa özüm üçün deməli yüklədim və sizin dediyiniz kimi bir hərf yazdım. Mənə maraqlı idi. Aydın müəllimə çox gözəl vurğuladı ki, müəllimlər üçün deməli bundan istifadə etmə yolunu öyrətmək lazımdır ən birinci. Deməli mən yazdım və mənə maraqlı idi. Mənim yazdığım niyə heç yerdə görünmür? Deməli mən hələ mikrobit qoşmamışam kompüterimə. Ona görə də o həmin ekranda birbaşa deməli yazdığım görünmürdü. Yox, baxın, üzr istəyirəm müəllimə. Mən hal-hazırda kompüterimdə mənim mikrobit yoxdur. Mən saatı idarə edirəm. Bəli. Bax, maraqlı olan hissə elə budur. Bax, maraqlı hissə olur ki, baxın, bir də göstərim sizə. Bax, bunu biz girdik, tutaq deyək ki, daxil oldu, o buradaydı. Bax, bu bölməni mən gətirib, bax, bu bölməkdir. Bax, yazı bu bölməkdir. Bax, bu yazı bir-biri budur. Qoyuram bura. Bura deyək ki, bax, avtomatik görsənməlidir burada. Bax, indi görsənəcək burada. Bax, özü gəlir. Mən heç neyləmirəm. Yəni, ikinci yazı bu idi bizdə. Hello sözü idi, bax bu. Bax, bunu da tutaq ki, silinəm. Salam yazıram. Bax, o salam da bura çıxacaqdır. Bax, salam. Salam. Yəni, mən heç də yükləməmişəm. Yaddaşa da bu qaydada verilir. Siz olabilirsiniz, yaddaşı verilmişsiniz. Yaddaşı yoxdur indi. Necə? Əlavə qurğu deyilən bir şey yoxdur. Heç də yoxdur. Mənim kompüterimə heç bir əlavə qurğu yoxdur. Telefondan da eyni qaydada girib elə bilirəm. Telefondan da. Bizə bax, telefondan da göstərim sizə. Mavi telefondan. Daxil olan kompüterimizin öz yaddaşına. O telefondan girin mikrobitə. Və telefon ekranı sizə göstərir ki, yəni eyni şeyi burada da edə biləcəm mən. Baxın, bax, telefonda da eyni şey çıxır. Yəni, fərqli bir şey deyil, telefonda da eyni şey çıxır. Eyni qaydada da telefonda yaratmaq olur. Orada yaratdığımızı burada da edə bilir, eyni qaydada. Telefonda biraz adam əli sürüşür, biraz edə bilir ki, yəni biraz narahatçılıq yaranır telefonda. Amma kompüterə daha rahat ki, müşqəylə işləyirsən də sən müşqəylə. Amma eyni şey burada da var. Bax, telefonda isə tam aydın görsəndir birinci yaratdığımız. Altda beləcəsində bir video şəkli var, yumru bir dənə beləcə play şəkli var. Onun üstünə vurandan sonra bu gəlir. Bax, nə xət qoymuşamıza, həmin xət görsənir burada. Yəni, burada mən heç bir qurğu qoşmamışam. Yəni, bunu hökmən deyək ki, sənin qurğun olsun. Qurğu sadəcə əlavə bir vasitədir sənin üçün. Hətta siz mikrobitin özündə misal üçün, yəni çox şeylər var, amma yəni mikrobit sizin üçün bir qurğudur. Amma əsas hər bir şey bu kompüterin özündəki sahib idarə edilir. Aydın oldu. Çox sağ olun. Sağ olun, əlbə, siz gəlin belə edin, siz sadəcə olaraq daxil oldu sahibin özünə, Mekod mikrobit org nöqtə sahibinə daxil olduğunuz, daxil ondan sonra o pənzərədən götürdünüz, gətdiniz, qoydunuz üstünə. Siz telefona girmişsiniz, yoxsa kompüterlə girmişsiniz mənimə? Hər ikisi ilə yoxlayıram, kompüterlə da, telefonla da. Deməli, telefonla həmin o yazdığımı, bax, siz deyən kimi, qurğuya vurduqda, üstündəki play işarəsinə vurduqda, görə bilmirəm, ona görə. Mən soruşdum ki, əlavə nəsə qurğu lazımdır. Bir dəqiqə, mən sizə, Almir, mən ekranınızı paylaşır mənim üçün, mən baxım ekranınıza sizin zəhmət olmasa. Belə yoldaşlarımız da baxsın, görə siz nəyi səhv edirsiniz ki, onu görə bilmirsiniz siz. Telefonda elə deyirəm, ona görə. Bəlkə mən elə birbaşa gedim Google-də axtarım. Mikrobit, Mekod mikrobit saytına gedikdə biz Mekod mikrobit. Mekod.org
nöqtəmikrobit.org saytına biz daxil olduq biz. Ülker müəllim, ekranınızı paylaşın, bizlə paralel işləyin, Ramil müəllim istiqamət versin. Mən görmək istəyirəm ki, ekranınızı ki, siz nəyə girirsiniz ki, onu görə bilmirsiniz onu. Aha, bu dəqiqə, mən Google-də tapdım. makecode.microbit.org. Bəli, həmən saytda. Orada görəsiniz ki, göy rəngdə, yaşıl rəngdə bir, yəni göy rəngdə bir bölmə çıxır da sizi plus şəkli ilə. Müstəqil şəkli ilə. Onun üzərinə vururuq. Ülker müəllimə təqdimatçısınız. Zəhmət olmasa paylaşın ekranı. Sizlə paralel bizə də maraqlıdır. Aygün müəllimə, mən vaxt alaram. Özüm gərək üstündə işləyəm sonra. Çox sağ olun. Özüm gərək üstündə işləyəm. Yəni, bir də müəllimə, yəni bax, demək bir də mən göstərim addımları qeyd edin özünüzdə zəhmət olmasa. Yəni, saytə daxil oldu. Sayt budur. Daxil olduq sayta. Açılı qarşımıza sayt budur. Buradan bana novel project, great new project müxtəlif açıb. Bunun üstünə vurdum. Bura ad yazıram. Və sonra sazdat düyməsini vururam. Və mənim qarşımda boş bir pəncərə açılır. Bu formada. Bəli, bəli. Aslan pəncərədən, bax, bu aslanma sözü var, bax, birinci nöqtələri var, onun üzərinə vururam. Buradan bax, deyib, bunu götürürəm. Bax, bu bura qədər gəldik. Bax, gətirib qoyuram, bax, özü göstərir ki, hara qoymaq lazımdır. Qoyuram üstünə. Aha. Üstünə qoyandan sonra, bax, buradan bu nöqtələri ağardıram. Bax, belə bir şey olur. Balibara çıxadı, özü avtomatik çıxır. Mən işləyə bilmirəm. Bəli, alındı, alındı. Alındı mı? Əla. Çox sağ olun, təşəkkür edirəm. Buyurun, buyurun. Mən əgər bu yaşda belə sevinirəmsə, görün uşaqlar necə sevinəcək. Çox gözəl bir şeydir. Təşəkkür edirəm, çox sağ olun. Buyurun, buyurun. Mən hətta, misal üçün, o vaxtları biz web alətlərini tədris edəndə müəllimlər üçün, bir 10 il bundan əvvəl, təzən başlamışım, bir yaşlı bir müəllim var idi, iftar sinif müəllim idi. Hadəsə olardı bir 60-a yaxın yaşı olardı müəllimlərin. Birinci gün nəyəsə alınmadı, hər dəfə əlini vurur, başqa yerlərə gedib çıxır, nə bilim, kompüterində yəni, xoşa gəlməz şeylər çıxır. Yəni, hirslənirdən çox narahatçılıq keçirirdi müəllim özündə. Həmişə deyir, müəllimin narahat olmadı, alınacaq bir gün nəyəsə. Bir gün necə oldusa, hamdan tez bu müəllim elədi. Bax, inanırsa ki, o arxa partada oturmuşdu. Necə o mələmədən böyük bir kışqırıqsan sizə gəldi, dedim, yəqin kimsə necə yıxıldı, yəni bir başı. Bir də çönəndə baxdım ki, saniyə keçməli, mələmə baxdım ki, mənim yanımdadır, bax, necə belə böyük bir sevinci ilə, mənim boynumu qucaqlayıb, oğlum, alındı, dedi. Yəni o mələm ora necə qaça-qaça gəldi, necə tullandı, gəldi, mən uça-uça gəldi, deyəm, mənim o prosesi, yəni. O proses azab bir o anlıq vardı, xoşbəli yanı var ki, yəni artıq o insanda alınmışdı. Yəni o şagirdlərdə də eyni sevinci yaşayacaqlar, yəni şagirdlər də ki, o neysə yaradırsa, neysə özün, o xoşbəxtlik başqa bir şeydir. Ramil müəllim, indi bunun ardıcılığı necə gedir? Tutaq ki, bunu yazdınız, hazırladım. Yəni ki, bu sualım olsun. İndi uşağın bunu yerinə yetirmə alqoritmi. Alqoritm bu daha gün müəllim, bayaq dediyim kimi, yaratdı, girdi, hamısını qoydu, tam işini bitirəndən sonra yaratdığı burada öz əksini tapacaq. Və saytlar avtomatik yaddaşda qalır. Sadəcə müəllimin verdiyi tapşırıqdan asılıdır. Müəllim nə görmək istəyir orada? Mən, bu əslində dərində aydın müəllimə var. Burada riyazi hesablamaları var burada, müxtəlif bölümləri var burada. Mən hələ onun dərinə getmirəm. Mən müəyyən bir sözü saxlamışam onu. Sadəcə hələ sadə bilgiləri mən göstərəm və sadə bir şeyləri biz əməl eləməliyik və onu tam qavramalıyır ki, sonra onun mürəkkəb dərinliklərinə gedək onu. Kənarda kalkulyator da var. Kalkulyator da var kənarda. Kalkulyator da da. Bu kalkulyator, bu hazır riyaziyyatdır. Siz burada alqoritmi qurursunuz və onun cavabı burada çıxacaq. Da ki, 3 dəqiqə 2 neçə edir, 5 edir. Da ki, cavab vaxt da qoyursunuz, vaxt burada çıxır da ki.
Bir növ eləm ki, o sizin o elektron lövhəmiz ki var. Elektron lövhədə ki, biz o elektron lövhə deməkdə belə deyək onun adına. Adı nədir? Yəni, parametrlə lövhədə ki, biz alqoritm qurduq, saniyə verdik, vaxt verdik, saat qurduq, tutaq ki, ona oxşayan bir şeydir. Tabii şahid burada hər şeyin qurdu. Burada yalan doğru da var burada, oxlar var burada, deyək ki, misal, burada strelkalar var, deyək ki, temperatur ölçmək üçün var burada, kompas var burada. Bunun çox hissəsi var. Amma sadəcə mən hələ bunun çox xırdalığına yetmirəm. İlkin bunun bir əlifbasını başlayıram ki, yəni bunun bir əlifbasını özümüz üçün biz qavrayaq, özümüz üçün yaradaq, qrupumuza ataq yaratdıqlarımızı, hamımız baxaq ki, görək nə yaratmışıq. Ondan sonra biz növbəti proses kimi onun davamını biz keçirdim sizə ki, reaksiya formalar var orada. Necə yalan doğru, o reaksiya formalar, dan beləncinə işarələrin çıxmağı, çox şey var da əslində burada bəyəndirilir, mikrobit əslində böyük bir elmdir. Mikrobitlə böyük təcrübələr aparırlar. Hətta mikrobitin üzərində şnurlar bağlayıb, o müəyyən bir elementi alandan sonra torpağın özündən müəyyən bir təcrübələr aparırlar başqa dərslərdə. Yəni, çox böyük təcrübələr aparmaq mümkündür mikrobit üzərində. Mən elə sizə hələ bunun sadə hissəsi mən keçdim mən sizə. İlkin olaraq, bax bu formada qalır yaddaşlar, üstünlə vuranda artıq yəni, bizim üçün hazır məhsul kimi qalır. Yəni, biz nə vaxtda bu saytdan çıxsaq biz, lap bu saytdan çıxaq, istənilən bax, mikrobit səhifəmə girdimsə, öz səhifəmə daxil oldumsa, yəni bu məndə qalır burada bu formada. Bax, üstünə vursam, bir-bir yaratdıqlarım çıxacaq burada. Nə yaratmışamsa, hamısı buradan çıxacaq burada mənim üçün. Müəllimləri yaradı verirsiniz mənim əlimdir. Mən də deyilik ki, özünüzdə qeyd aparıb yaradırsınız mı? Yəqin ki müəllimlər üçün artıq fikir formalaşıb. Və inşallah gələn dərs artıq canlı dərsimiz olacaq. Bunun üçün də nəzərə alın və müəllimlər hamınız qeydiyyatdan keçin orada. Kim çətinlik çəkirsə, bu yüzdən, bu başdan desin ki, müəllim, mən daxil olmaqda çətinlik çəkirəm və yaxud da hansısa bir prosesdə. Çünki gələn dəfə canlı şəkildə artıq daxil olmuş olacaq hamımız. Misal, biz gələn dəfə canlı şəkildə təlimə başlayanda sizlər öz işlərinizi təqdim edəcəksiniz. Yəni, bunu təqdim edəcəksiniz. Adını bilir, zəhmət olmasa deyərdikdə, Ramin müəllim. Necə müəllim? Bilir, saytın adını bilir, zəhmət olmasa deyərdik. Saytın adı budur, qeyd edir, xarş edin. Bax, sayt budur. Baxın, mən işarə edeyim. Make code, qoy mən bunu yeni şəkildə sizin üçün yazım. Bir PowerPoint'da bir yerdə. Ramin müəllim, bəlkə saytın elə linkini atasız WhatsApp layihə qrupuna. Atacam, qrupu atacam. Qrupu ataram mən sizin üçün. Qrupa ilə daxil olsun. Qrupu ataram, siz oran daxil. Bir atıram indi qrupa. Aha, zəhmət olmasın. Təşəkkür edirəm. Atıram qrupumuza inşallah və qrupumuzdan rahat daxil ola bilərik. Atdım. Bizim WhatsApp qrupumuza atdım saytımızın linkini ki, yəni orada kimin nə çətinliyi olsa qrupa yaza bilər. Yazın, sualları cavablandırarım, yaratdığınız bir məhsulları göndərə bilərsiniz, baxa bilərəm, fikrimi deyə bilərəm. Əsas mənim üçün maraqlı odur ki, sizdən bayaq biz Aygün mənimlə dediyi kimi proseslərə hamının baxdığı kimi yox, hamının baxmadığı kimi baxın. Öz baxışlar, mən necə dərdə tətbiq edə bilərəm, çünki bunlar çox maraqlı bir şeylərdir. Biz sabah nazirliyə bunların hər bir bölməsində hesabat kimi verəcək ki, bax, biz buna nail olduq biz. Mən belə baxdım proqrama, burada onun butonlarından da istifadə etmək olur. A, B, A plus, B, hə. Biz onları ətraflı keçəcəyik, yoxsa özünüz araşdıraq. Hə, istifadə elədim, o rahatdır onu istəyir. Amma baxdım ki, riyaziyyata aid, məntiqə aid biraz gəlizlər var. Ona görə dedim ki, görüm. O da hesablamalar var, riyaziyyata. Hətta orada fizika müsturları var. Fizika fənnin onu tədris eləm mənim üçün MJ-yə müsturlar da var orada. Hə, baxdım ki, hə, əlavələri, biraz gəlizləri var aşaqlarda. Amma butonlar asandır. Yalan doğru, riyazi hesablamaları olaraq istəyir ki, biz ki, hələ ki, biz gələk bunun birinci bu giriş hissəsini biz tam özümüz üçün prosesi tam anlayaq ki, rahat yaradaq ki, ondan sonra onun ikinci hissəsini keçək biz sizinlə. Hə, inşallah. İnşallah.
Ramil müəllim, əgər müəllimlərimizin fikirləri, sözləri varsa buyursunlar, yoxsa mənə elə gəlir ki, bizim hələ ki deyəcəklərimiz bu qədər. Çünki bu şifahi tanışlıq idi. İnşallah gələn həftə canlı şəkildə artıq kimin hansı istiqamətdə nə çətinliyi olsa onu canlı şəkildə biz artıq qeyd eləyəcəyik. Ramil müəllim hamısını izah eləyəcək. İnşallah. Və hamısı ilə canlı şəkildə tanış olacaqsınız bütün bu avadanlıqlarla. Kiminlə sağlar, rəhmət olsun. Onda sabahları təlimimiz yoxdur, Aygün müəllimə. Ramin müəllim, fikrinizi bildirin, zəhmət olmasa. Bizim təlimimiz bir də inşallah olacaq, yəni növbəti həftə canlı şəkildə sizinlə. Biz sadəcə biz bunu eləyirik ki, siz sabah kimi işlərinizi göndərəsiniz, biz daha müzakirəmizi eləyək. Növbəti həftə zaman canlı təqdimatını keçir və biz mikrofonu da davamlı keçək sizinlə inşallah. Əgər içərinizdən ümumiyyətlə fikir tanış olmayan varsa onu da qeyd eləyə bilər ki, mən necə daxil olum, sizə hansı məlumatı yolluyum, hansı işi yolluyum və yaxud da Aygün tanış olan bir dəqiqə, mənim bir dənə sualım var. Ramil müəllim, mən məsəl üçün hazırlamışam nəsə bir iş. Onu sizə necə yollaya biləcəm? Kompüterə yükləyib. Linkini mənə göndərsin, mənim. Hə, linkini göndərməliyəm də. Biz linkin üstünə vuranda mən linkini onu da görə biləcəm ona aidin şəkildə. Aha, aydındır. Çox sağ olun. Buyurun. Ayrı kimin sualı var müəllimlər? Deyəsən sual yoxdur. Ramil müəllim çox təşəkkür edirəm. Bunlar mövcud deyim. Əlbəttə ki. Mən Ramil müəllim izah etdiyi gedişatda çalışdım, edim Ramil müəllim dediklərini. Yəni bu nöqtəyə qədər alındı. İndi çalışaram ki, yenə alındırım. Link formasını da atdım sizə. İnşallah. İnşallah. Çox sağ olun. Yəni, mən də bir şey qeyd edeyim ki, müəllimlər, burada iştirak eləyən müəllimlərin, Rami müəllim qeyd etdiyi, sonda bir nəfərinə tipi tərəfindən fərqləndirilmiş sertifikat veriləcək. Ona görə də, yəni, daha fəal, daha yaxşı, daha düzgün, daha qeyri-adi, nəsə iş görən müəllim üçün, yəni, fərqlənmə sertifikatı olacaq. O yüzden bunu nəzər alaraq işləyək, gəlin hər birimiz. Hər birinizə uğur diləyirəm. İnşallah gələn həftə canlı şəkildə görüşməyə ümid ilə. Sağ olun. Ramil müəllim, sizə də xüsusi təşəkkür edirəm. İnşallah. İnşallah. Sağ olun. Çox sağ olun. Sağ olun. Sağ olun. Sağ olun.